Naxçıvandan Bakı şəhərinə kimi ölkəmizin hər bölgəsində sizə yaxın olmağa çalışırıq. Tezliklə yeni Saliton mağazasının açılışı Zaqatala şəhəri Çingiz Atalov küçəsi 3 ünvanında. 22 dekabr yalnız bir gün. Açılış münasibəti ilə tək şəxsiyyət vəsiqəsi ilə faizsiz kredit imkanı, həmçinin müxtəlif hədiyələr sizi gözləyir. Telefon 024 225 22 03. Saliton 15 il sizinlə.